yarışımız hazırdır, başlayıb. İşin ən gözəl tərəfi həm universitetimizdən, həm də ki, xarici tələbin, yəni digər universitetdən olan tələbələrin də bizim yarışa qatılmağı idi. Və bu yarışın təşkilində biz öz üzvlərimizə, idarə heyətinə və yarışın iştirakində alınması üçün dəstəyini əsirgəməyən Kub Assosiasiyasına minnətdarlığımızı bildiririk. Dünya Kub Assosiasiyası dünya üzərində yarışlar keçirir, Kubik Rubik yarışları və Rubik Kubi yarışları və digər bu kateqoriyadan olan puzzle-ların yarışlarını keçirir. Biz də Azərbaycan Kub Assosiasiyası olaraq bugünkü yarışda rəsmi dəstək veririk bu yarışmaya və 5 kateqoriya var bugünkü yarışda. Hal-hazırda arxa tərəfdə gözləmədədir yarışmaçılar, üçüncü çeyn gözləyirlər və yarış bu tonda davam edəcək. Neçə? Onda neçə oldu dediyi eşitmədim, bir ad qaldı. Bir ad qaldı. Samantı oradan sevinməyəm, postan. Famil Musayev, Qafqaz Universiteti, Beynəlxalq Münasibətlər. Bəli. Düzün desəm, ilk dəfə idi yarışa qatılırdım. Həmişə evdə rekord falan edirdim. Bir də ki, universitetdə, amma ən yaxşı rekordum burada oldu, yəni. 42 saniyə heç vaxt yığmamışdım. Və 42 saniyə də necə oldu? Kubikin qarışdırmağından nasıldı əslində o? Çünki orada mənə görə 7 alqoritm var. Amma 42 saniyə yığanda qarışdıran elə qarışdırmışdı ki, 5-dən 7-yə keçdi alqoritm. Yəni, 6 yaxşı oldu, yəni. Bu adətən olur, yəni 35-40% hallarda olur bu. Siz müraciət eləyəndə özünüzdən əmin idiniz? Ha, əmin idiniz.